Pərverdigər. Döyüş qalib olanacaq, mübariz ol sona qədər, mübariz ol sona qədər, qisasını alınacaq. Mübariz ol sona qədər, mübariz ol sona qədər, qisasını alınacaq. Addımını inamla at, hara getsən öz elindir. Şuşa sənin, Laçın sənin, Şuşa sənin, Laçın sənin, öz torpağın, öz elindir. İskəndərovlar ailəsindən İskəndərov İlkin Camaloğlunun anadan olan günüdür. Bu gün o yanımızda olsaydı 27 yaşı tamam olacaqdı. Bu gün o ailədir ki, İskəndərovlardan 2 nəfər şəhid olubdur. İskəndərov Mübariz və İskəndərov İlkin. Şəhid ömrü elə bilirəm ki, ifadələrlə deyiləsi, nə qədər izah eləsən də onu insan öz ürəyi ilə, öz qəlbi ilə hiss eləməlidir. İlkinimiz də uzun illər qonşu olmuşuq. İlkin gözümüzün qabağında böyüyüb, zəhmətkeş kasıb ailədə böyüyübdür. Təvazökarlıqdan nə qədər də uzaq olsa bunu deyəcəm, mən İlkin üçün ürəyimdən gələni demişəm ki, kaş onun yerinə ölə biləydim. Mən İlkin üçün onu demişəm, kaş onun yerinə ölə biləydim. Yəni İlkin elə tərbiyəli, qanacaqlı, təmkinli, onun İndi yəni bir şeyə şükür edirik ki, onun ölümü şərəfli ölümdür, yəni ölümsüzlükdür. Bir şeyə şükür edirik ki, qanı yerdə qalmadı. Dünənləri ilaxır çərşənbə keçirdik, torpaq çərşənbəsi keçirdik. Bax, torpaq altına yatan oğullar bizə o günləri hədiyyə elədilər. İnşallah ki, onların qanı sona qədər yerdə qalmayacaq, bizi yurda dönüş edəcəyik. Onların daim əziz xatirələrini yad edəcəyik. Mən ürəkdən şəhidlərimizin əziz xatirələrini yad edənlərin hamısına şəhid qardaşı kimi yox, şəhidlərin qardaşı kimi minnətdarlıq edirəm. Nə bəxtiyar insanlardır ki, onları hiss edə-edə yaşadırlar. Yəni sözdə şablon sözlərlə yox, hiss edə-edə. Dediyim kimi şəhid ömrü çox mürəkkəb bir ömürdür ki, onu biz də yaşaya-yaşaya onları yaşatmalıyıq. Nə qədər ürəyimizdə hiss etsək, nə qədər gələcək nəsilə ötürə bilsək, biz də bəxtiyar insanlar olaraq ki, onlar üçün nəsə etmiş olduq. Təbliğat yönümlü, gələcək nəsillərə, dərsliklərə salınası şeyləri önə çəkməliyik, tələb etməliyik və bu şəhidlər yaddan çıxmasın. 30 ildə olsa, 40 ildə olsa, biz həyatda olmasaq belə gələcək nəsil onların etdiklərini, şücaətlərini 44 günlükdə, istər 90-cı illərdə mücadiləsinin təməli başlamışdı 90-cı illərdə şəhidlərimizin əziyyətləri, zəhmətləri heç vaxt unudulmasın. Şərt o deyildi ki, hər qapı döyüləydi. Qapısı döyülməyənlər də görək onların xatirələrini yaşatmaqdan ötürü əllərindən gələni eləsinlər. Bu günləri şəhid İlkinin məzarı önünə toplanmışıq. Onun əmisi də 90-cı illərin şəhididir. Buradan şəhidlərimizin ailələrinə başsağlığı verirəm. Səkinə ana, sizin kədərinizə daim şərikəm. Həm İlkinimizi, həm mübarizimizi həmişə bizim qəlbimizdədir. Allah hamısına rəhmət eləsin. Yurda ziyarət eləyəndə də daim onları mən hiss edirəm. Onların ayaq izlərini o daşlarda, o qayalarda hiss edə bilirəm. Və ona görə də onların ruhları qarşısında həmişə baş əyirik. Allah hamısına rəhmət eləsin. Şəhid verib ucalmısan, dərd əlindən tac almısan, yaman vaxtsız qocalmısan, ağlama şəhid anası. Xatırlayıb Qoç Nəbini, qəbul edib hər təbini. Keçib Əliyar məktəbini ağlama. Şəhid anası. Ər igiddir, yalan deyil. Tər çiçəkdir, solan deyil. Təhcə sənin balan deyil, ağlama. Şəhid anası. Yatan qeyrət oyanıbdı. Ərlər öndə dayanıbdı. Düşmən qana boyanıbdı, ağlama. Şəhid anası. Düşmən qana boyanıbdı, ağlama. Şəhid anası. Birinci sizə minnətdaram. Çox sağ olun. Gəlib İlkinin ad gününü yad edirsiniz. Yaş tamam olur. Torpaqda yaş verir. Mübarək bütün şəhidlərə. Bütün şəhidlərin hamısına mənim öz canım qurban. Mübarizin İlkinin anası qurban. Hamısına. Danışa bilmirəm. Bir də ki, deyim, sağ olsun. Bizim başçımız bizi həmişə yada salır, qapımızdan girir, gəlir, halımızı xəbər alır. Həmişə bizə hörmət qoyur. Həmişə hörmət qoyur. Çox sağ olsun. Mənim də salamımı ona çatdırın. Addımını inamla at. Hara getsən öz elindir. Şuşa sənin, Laçın sənin, Şuşa sənin, Laçın sənin, öz torpağın, öz evindir. Şuşa sənin, Laçın sənin, Şuşa sənin, Laçın sənin, öz torpağın, öz evindir. Vətən oğlu, ər oğlu ər. Azad elə torpağını. Haqqımızdır böyük zəfər, haqqımızdır böyük zəfər. Qaldır zəfər bayrağını. Haqqımızdır böyük zəfər, haqqımızdır böyük zəfər. Qaldır zəfər bayrağını. Haqqımızdır böyük zəfər, haqqımızdır böyük zəfər. Qaldır zəfər bayrağını. Haqqımızdır böyük zəfər, haqqımızdır böyük zəfər. Qaldır zəfər bayrağını. Qaldır zəfər bayrağını.